Narıncı rəngin psixologiyası. Narıncı rəng enerji, sevinc və yaradıcılığın simvoludur. Narıncı rəng əhvalımıza necə təsir edir və niyə o moda həvəskarları arasında bu qədər populyardır? Gəlin baxaq. Narıncı rəng istilik və rahatlıqla assosiasiya olunur. Əhvalı yüksəldir və enerji verir. Bu rəngi tez-tez diqqət mərkəzində olmağı sevən və fərqlənməkdən çəkinməyən insanlar seçir. Narıncı yaradıcı düşüncəni stimullaşdırır. Yorğunluq və apatiya ilə mübarizə aparmağa kömək edir. Eyni zamanda rahatlıq və özünə inam hissi yarada bilər. Obrazlarda narıncı fərqliliyi vurğulayır. O, boz, ağ və ya qara kimi neytral tonlarla çox yaxşı uyğunlaşır və istənilən geyimdə parlaq aksentə çevrilə bilər. Obrazınızı canlandırmaq üçün narıncı aksesuarlar əlavə etməyə çalışın. Daha cəsarətli seçimlərə hazırsınızsa, narıncı don və ya bluzu seçin. Əmin olun, bütün baxışlar sizin üzərinizdə olacaq.